Qanun qarşısında şəxs deyəndə ağlınıza ilk nə gəlir? Yəqin ki, insan. Amma Azərbaycanın Mülki Məcəlləsinə görə bu sualın cavabı biraz daha maraqlıdır. Çünki qanunumuz əslində iki fərqli şəxs növünü tanıyır. Gəlin bu iki dünyanın, yəni biz insanların və bizim yaratdığımız şirkətlərin hüquqi sirlərini birlikdə açaq. Elə isə, gəlin əsas sualdan başlayaq. Hüquq üçün şəxs anlayışı kimləri əhatə edir? Yalnız bizi, yəni insanları, yoxsa bizim özümüzün yaratdığı qurumları da? Bax, bugün Mülki Məcəllənin bu suala necə dəqiq və aydın cavab verdiyini görəcəyik. Yol xəritəmiz də belədir. Əvvəlcə diqqətimizi fərdlərə, yəni bizə yönəldəcəyik. Doğuşdan hansı hüquqları qazanırıq və yaşımız artdıqca səlahiyyətlərimiz necə dəyişir? Sonra isə hekayənin ikinci qəhrəmanına, şirkətlərə keçəcəyik. Onlar necə şəxs olurlar, necə idarə olunurlar və şəxsi maraqlarla şirkət maraqları toqquşanda qanun necə bir tarazlıq yaradır? Yaxşı, elə isə başlayaq. İlk hissədə hamımıza çox tanış olan bir anlayışa, yəni fiziki şəxsə, başqa sözlə desək, elə insanın özünə fokuslanacaq. Görəsən, qanun bizi necə təsvir edir? Mülki Məcəllənin 24-cü maddəsi bunu olduqca sadə və aydın şəkildə izah edir. Fiziki şəxs. Siz, mən, yəni hər birimiz kimi hüquqi proseslərdə öz adı ilə iştirak edən insandır. Bu, qanunun tanıdığı ən təməl, ən fundamental şəxsiyyət formasıdır. Yaxşı, bəs bir insanın hüquqi həyatı, yəni qanun qarşısındakı mövcudluğu dəqiq olaraq nə vaxt başlayır? Bu sualın cavabı ilk baxışdan sadə görünsə də, məcəllə burada çox maraqlı bir incəliyə toxunur. Bax, bu zaman oxu hər şeyi aydınlaşdırır. Bizim tam hüquq qabiliyyətimiz doğulduğumuz an başlayır. Amma qanun çox unikal bir istisna edir. Vərəsə olmaq hüququ hələ ana bətnində, maya bağlandığı andan yaranır. Hüquqi həyatımız isə ölüm anı, yəni beyin fəaliyyətinin tam dayanması ilə sona çatır. Və buradakı ən fundamental məqam budur. Məcəllənin 25.4-cü maddəsi çox birmənalı şəkildə deyir ki, bu təməl hüquq qabiliyyəti toxunulmazdır. Heç kim, heç bir qurum sizi mülki hüquqlara sahib olmaq və vəzifələr daşımaq qabiliyyətindən məhrum edə bilməz. Yaxşı, başa düşdük ki, hər kəsin doğuşdan hüquq qabiliyyəti var. Bəs öz hərəkətlərimizlə bu hüquqları həyata keçirmək, yəni qərarlar vermək qabiliyyəti necə? Bax, məcəllə buna fəaliyyət qabiliyyəti deyir və bu, yaşla birlikdə pillə-pillə artır. Yəni, fəaliyyət qabiliyyəti sadəcə hüquqlara sahib olmaq deyil, bu, onlardan aktiv şəkildə istifadə etmək bacarığıdır. Məsələn, müqavilə bağlamaq, alqı-satqı etmək, bir sözlə, hüquq dünyasında müstəqil addımlar atmaqdır. Bu sxem həmin mərhələləri çox gözəl izah edir. 7 yaşa qədər bir uşağın fəaliyyət qabiliyyəti yoxdur. Onun adından valideynləri hərəkət edir. 7-dən 14 yaşa qədər, məsələn, dükandan çörək almaq kimi xırda işlər görə bilər. 14 yaşdan sonra isə səlahiyyətləri artır. Artıq öz qazancına özü sərəncam verə bilər. Tam hüquqi yetkinlik, yəni bütün qərarları müstəqil vermək səlahiyyəti isə 18 yaşda başlayır. Amma həmişə olduğu kimi, qanunda bəzi istisnalar da var. Bəzən 18 yaşı gözləməyə ehtiyac qalmır. Məsələn, bir şəxs 18 yaşına çatmadan nikaha daxil olarsa və ya 16 yaşından etibarən rəsmi əmək müqaviləsi ilə işləyirsə, o tam fəaliyyət qabiliyyətli, yəni hüquqi mənada yetkin hesab oluna bilər. Buna hüquqda emansipasiya deyilir. İndi isə gəlin fərdlərin hüquqi dünyasından bir anlıq ayrılıb, diqqətimizi qanunun tanıdığı digər şəxs növünə, yəni şirkətlərə yönəldək. Və hekayəmizdəki dönüş nöqtəsi də elə budur. Biz indiyə qədər təbiətin yaratdığı şəxsdən danışdıq. Amma bu ikinci növ şəxslər təbiətin bir möcüzəsi deyil, tamamilə insan iradəsinin məhsuludur. Onlar doğulmur, yaradılırlar. Məcəllənin 43-cü maddəsinə görə bir şirkətin hüquqi şəxs sayılması üçün 4 qızıl qayda var. Birincisi, mütləq dövlət qeydiyyatından keçməlidir. İkincisi, onu yaradanların əmlakından tam ayrı, özünün xüsusi əmlaki olmalıdır. Üçüncüsü, öz borclarına görə məhz bu əmlakla cavabdeh olmalıdır. Və dördüncüsü, məhkəmədə öz adından iddiaçı və ya cavabdeh kimi çıxış edə bilməlidir. Bu deməkdir ki, şirkət onu yaradan insanlardan tamamilə müstəqil bir varlıqdır. Bax, bu cədvəl iki şəxs növü arasındakı fərqləri mükəmməl şəkildə ümumiləşdirir. Fiziki şəxsin həyatı doğumla başlayır, ölümlə bitir. Hüquqi şəxsin həyatı isə dövlət qeydiyyatı ilə başlayır və ləğv edilməsi ilə sona çatır. Ən əsası isə fərd özü birbaşa hərəkət edir, şirkət isə öz orqanları, yəni direktora, idarə heyəti vasitəsilə fəaliyyət göstərir. Yaxşı, əgər şirkət özü birbaşa hərəkət etmirsə, onun adından qərar verən bu orqanlar necə fəaliyyət göstərməlidir? Və əgər bir şirkət səhv qərar nəticəsində zərərə uğrayarsa, bunun məsuliyyətini kim daşıyır?
Məzəllənin 49.3-cü maddəsi şirkəti idarə edənlərin boynuna çox ciddi öhdəliklər qoyur. Onlar vicdanla hərəkət etməli, şirkətin maraqlarını hər zaman öz şəxsi maraqlarından üstün tutmalı və bütün qərarlarında ədalətli olmalıdırlar. Bu sadəcə bir tövsiyə deyil, birbaşa qanuni bir borcdur. Bəs bu borc yerinə yetirilməyəndə nə baş verir? Maddə 49.4-də çox konkret misallar var. Məsələn, əgər bir direktor şirkətin maşınını bilə-bilə bazar qiymətindən qat-qat ucuz satarsa və ya hansısa malı baha alarsa, şirkətə dəyən zərəri şəxsən öz cibindən ödəməlidir. Bu onu göstərir ki, korporativ pərdənin arxasında fərdi məsuliyyət dayanır. İndi isə gəldik bəlkə də ən həssas və mürəkkəb məqamlardan birinə. İdarəçinin şəxsi maraqları ilə şirkətin maraqları üz-üzə gələndə nə etməli? Qanun bu vəziyyəti idarə etmək üçün çox xüsusi qaydalar müəyyənləşdirib. Məcəllə bu cür əməliyyatları aidiyyəti şəxslə əqd adlandırır. Gəlin sadələşdirək. Bu, şirkətin öz içəridəkiləri ilə, yəni öz rəhbərləri, onların yaxın qohumları və ya böyük pay sahibləri ilə bağladığı müqavilələr deməkdir. Bəs kimdir bu aidiyyəti şəxs və ya içəridəki? Bu slayd anlayışı daha da konkretləşdirir. Gördüyünüz kimi, bura təkcə rəhbərlər yox, həm də onların ailə üzvləri və şirkətdə ən azı 10% paya malik olan hər kəs daxildir. Yəni, qanunverici potensial maraq toqquşması dairəsini kifayət qədər geniş götürür. Və bu cür həssas əməliyyatları nəzarətdə saxlamaq üçün qanun çox dəqiq bir limit, bir qırmızı xətt qoyub. Bu rəqəmi yadda saxlayın. 5%. Yaxşı, bəs bu 5% nə deməkdir? Mənası budur, əgər şirkət deyək ki, öz direktoru ilə bir müqavilə bağlayırsa və bu müqavilənin dəyəri şirkətin bütün aktivlərinin 5%-ni və ya daha çoxunu təşkil edirsə, bu artıq adi bir qərar ola bilməz. Belə böyük bir əqd üçün mütləq bütün iştirakçıların, yəni ümumi yığıncağın razılığı və kənardan müstəqil auditorun rəyi alınmalıdır. Bu, kiçik səhmdarları və şirkətin digər maraqlı tərəflərini qorumaq üçün qurulmuş çox güclü bir təhlükəsizlik mexanizmidir. Beləliklə, İstər doğuşla hüquqlar qazanan bir fərd olaq, istərsə də qeydiyyatla şəxsə çevrilən bir şirkət, qanun hər ikimizə hüquqlarla yanaşı çox ciddi məsuliyyətlər də verir. Və yekun olaraq bu sual üzərində düşünməyə dəyər, hüquqi şəxsiyyətə sahib olmaq əslində cəmiyyət qarşısında hansı öhdəlikləri daşımaq deməkdir.